Biz, bizim maraqlarımız tələb edir ki, Dağlıq Qarabağ problemi bir dəfəli həll olsun. İnşallah ordumuzun qısa müddətdə əldə etdiyi nailiyyətlər göstərir ki, 1-2 həftəyə kimi biz Dağlıq Qarabağı tam Ermənistan işğalından azad edə biləcək. Bu müharibə uzun çəkməyəcək. Çünki çox tezliklə biz azad edəcəyik ərazimizi. Eyni zamanda Türkiyə, Ukrayna, Pakistan, İsrail və digər dövlətlərdən, Hollandiyadan Azərbaycana dəstək bəyanatları verilir. Azərbaycan hakimiyyəti, Azərbaycan dövləti bu dövlətlərlə necə işləməlidir indiki zamanda? Əvvəl onu deyim ki, birincisi bizə dəstək verən, bizim haqq işimizi müdafiə edən bütün xalqlara və dövlətlərə təşəkkür edirik. Əslində, baxsan, onlar beynəlxalq hüququn prinsiplərindən çıxış edirlər. İşğal haqqının ümumi qətnamə şərtlərinə görə bütün dünya dövlətləri işğala məruz qalan dövlətin yanında olmalıdırlar. İşğalcı dövlətə qarşı çıxış eləməlidirlər. Əksinə, Pakistan, Yunanistan, Fransa, İran və Rusiya beynəlxalq hüququ kobud sürətdə pozurlar. İşğal haqqında qətnamənin tərəflərinə zidd olaraq işğalçı tərəfi müdafiə edirlər. İşğala məruz qalan Azərbaycana təzyiq eləmək istəyirlər. Bizim yanımızda olan xalqlarla biz gələcəkdə də kimin bizim dostumuzun, kimin düşmənimiz olsun, bu elə bir münaqişə bildirəcək. Gələcəkdə Azərbaycan iqtisadi əlaqələr quracaq, strateji müttəfiq eləyərsən, mütləq bu müharibədə kimin hansı mövqədə durduğunu nəzərə alacaq və almalıdır. Yunanistanın Ermənistanı müdafiə eləməsi, Fransanın Ermənistana müdafiə eləməsi, Rusiyanın Ermənistanı müdafiə eləməsi, İranın Ermənistanı müdafiə eləməsi bu ənənəvi türk düşmənçiliyinin bir əlamətidir. Bu da heç bir beynəlxalq hüquqa dayalı, heç bir dövlətlər arasındakı tarixi əlaqələrə, müasir əlaqələrə uyğun bir mövqə deyil. Bizə düşmən olduqlarına görə Ermənistanı müdafiə edirlər, Ermənistana dost olduqlarına görə yox. Amma Ermənistan xalqı da başa düşür ki, Türklərlə dost olmadan bu bölgədə Ermənistan xalqı kimi mövcud ola bilməzlər. Baxın, bu yaxınlarda Ermənistan kəşfiyyat orqanının rəhbəri deyir ki, Türkün iti olmaq yaxşıdır, nəinki Rusun adamı.